Salam Yazınki Oxuyaq verilişinin dəyərli dinləyiciləri. Günümüzlə səsləşən növbəti maraqlı yazını sizə təqdim edirik. 2012-ci ildə yazılmış bu aktual yazının müəllifi Əbülfəz Qurbanlıdır. Oktyabr ayında Filarmoniya yaxınlığında keçirilən kitab sərgisində Naşir Şahbaz Xuduoğlunun çağırışı ilə müəllifi Stefan Essel olan Hiddətlənin kitabını aldım. Stefan Essel Fransa Milli Müqavimət Şurasının üzvü, 2-ci Dünya Müharibəsinin sonlarında nasistlərin əsiri, Birləşmiş Millətlər Təşkilatının İnsan Haqları Komissiyasının üzvü, Ümumdünya İnsan Haqları Bəyannaməsini hazırlayan 12 nəfərdən biri olub. Əlcəzair müharibəsi zamanı o, Əlcəzairlilərin müstəqilinə tərəfdar olub. Qoca yaşlarında Qəzada baş verənlərin canına şahid olmaq üçün oraya yollanıb və Qəzalıların azınacaqlı həyatına şahid olub. Onun 2010-cu ilin oktyabrında 93 yaşında nəşr olunmuş Hiddətlənin kitabı Ərəb Baharı inqilablarının baş verdiyi ölkələrdə 100 minlərlə tirajla satılıb. Bizim ölkəmizdə böyük çoxluq laqeydlərdir, biganələrdir. Hökmətlə hökmətlik etmək olmaz şüarı ilə yaşayanlardır. Onların yanında Əliyevləri tənqid etmək, küfr etmək kimi bir şeydir. Hiddətlənin kitabı sanki bu kütləyə ünvanlanıb. Mövqələrin ən pisi laqeydlik, mənlik deyil, mənə nə var deməkdir. Bu şəkildə davranmaqla insanlığın əsas tərkib hissələrindən birini itirmiş olursunuz. Bizim 85 manat pensiyalı ömrünü İlham Əliyevə fəda etmək arzusunda olanların yaşıda olan azad insan Stefan Essel isə deyir. Gənclərə deyirəm, ətrafınıza baxın və hiddətinizi haqq qazandırmaq üçün kifayət qədər mövcud tapacaqsınız. Güclü bir vətəndaş hərəkatına təkan verməyimiz üçün konkret hallara rast gələcəksiniz. Axtarın, tapacaqsınız. Böyük neft gəlirlərinə rəğmən çox məzlum və susqun durumda olan biz Azərbaycanlılar üçün bu çox vacib çağırışdır. Dözmək kimi xəstə bir hissi silib atmaq və etiraz etmək, hər şeyi dəyişdirmək naminə bu çağırış dinlənilməlidir. Sizin növbənizdir. Hiddətlənin, siyasətçilər, ziyalılar, iqtisadçılar və bütün cəmiyyət təslim olmamalıdır. Sizin hər birinizə hiddətlənmək səbəbinizin olmasını arzulayıram. Nasizmin məni hiddətləndirdiyi kimi bir şey sizi hiddətləndirirsə, əqidəli, güclü və ardıcıl olursunuz. Laqeyd kütlə Stefan Hesselin hiddətləndirmək duyğusunun özündə daşımadıqca, ən pis mövqədən, laqeydlikdən imtina etmədiksə, biz köklü dəyişikliklərə nail ola bilməyəcəyik. Hiddəti təhsilsiz, kasıb, mədəni və siyasi səviyyədən uzaq Azərbaycanlara daşımalıyıq. Heç olmasa Facebookun 1 milyonluq Azərbaycanlı istifadəçisinin yarısı, bir neçə yüz mini bu çağırışı eşitməlidir, indiki durumundan imtina etməlidir. Yaxşı oldu ki, Hiddətlərini oxuduğum bir həftəlik müddətdə Jack London'un Martin Eden'ini və Aydın Balayevin Məhəmməd Əmin Rəsulzada kitablarını da oxudum. Oxuduqca, hər iki əsərin əsas qəhrəmanlarının bir keyfiyyəti xüsusilə məni təsirləndirdi. İradəli qətiyyətli olmaq, zəhmətə qatlaşmaq keyfiyyətləri. Martin Eden'in çox böyük çətinliklərlə yazar olmaq, öz əsərlərini, o çeriklərini, hekayələrini, romanını nəşr etdirmək üçün qınaqlara, bacılarının, ərlərinin, sevgilisinin özünə uyğun bir iştab, bu sənlik deyil, kimi yoldan saptırmalarına, sevgilisinin evinə getmək üçün yeganə paltarı olan kostyumunu girov qoymasına, az qalmasına, ev sahibəsinin bəzən verdiyi azacıq yeməklə mədəsini bir təhər doydurmasına, borclu olduğu dükançıların növbəti dəfə borc ərzaq almağına rədd cavab vermələrinə baxmayaraq, sonda ali məqsədinə nail olması, əsərlərinin naşirlər tərəfindən böyük tələblə qəbul olunması, tanınmış və pullu yazara çevrilməsi sadəcə qətiyyətliliyi, zəhməti hesabına baş tutur. Azərbaycan Xalq Cumhuriyyətinin qurucusu Məhəmməd Əmin Rəsulzadənin gənc yaşlarından ölüm gününə qədər bütün fəaliyyətini oxuduqca, tarixin, zamanın bütün əngəllərinə qarşı daha bir böyük insan iradəsinin və zəhmətinin şahidi olursan. Rəsulzadənin hər mərhələdəki fəaliyyətində inanılmaz bir qətiyyətlilik görürsən. Laqeyd, onu əzənlərə qarşı qəlbində ədavət hissi olmayan bir xalqı hiddətləndirməyin yolu, demokratik düşərgənin üzvlərinin, gənclərinin qətiyyətli olmasından, böyük zəhmətləri gözə almasından keçir. Düzdür, biz mövqələrin ən doğrusundayıq, prinsiplərə bağlıyıq, içimizdə rejimə barışmaz bir his var, sadəcə bu bizim içimizdədir. Biz bunu başqalarına ötürə bilmirik, çünki qətiyyətli deyilik. Zəhmətdən qorxuruq. Biz, partiya, ictimai təşkilat üzvləri, mətbuat işçiləri, qeyri-hökumət təşkilatı təmsilçiləri bir çox hallarda yerimizdə sayırıq. Biz özümüz də bilmədən imitasiya edilmiş kimi görünürük. Biz köklü dəyişiklik üçün mümkün olanları etməyə çox az vaxt enerji ayırırıq. Məncə mübarizənin ən çətin formaları kütləvi aksiyalar və sıraların genişləndirilməsidir.
fəaliyyətin başqa bütün formaları son nöqtədə təşkilatlanmağa və kütləvi etiraz aksiyalarına gətirib çıxarır. Məcər biz çətin olan nöqtəyə qədər olan mümkünləri edirikmi? Oxumuruq, oxuduqlarımızı yazıya çevirmirik, yazdıqlarımızı paylaşmırıq, müzakirə predmetinə çevirmirik, daha uca səslə danışmırıq, bir tədbirimiz növbəti tədbirin başlanğıcı olmaq əvəzinə uzun müddətli fasilə yaradır. Həqiqətləri bildiyimiz halda onu informasiyaya ac olan insanlara ötürmürük. Gələcək uğrunda mübarizəyə hobbi kimi yanaşırıq. Bu isə bizim kobud da olsa deməliyəm. Avaraçılığımızdan, şərəfli avaraçılığımızdan doğur. Təkcə yalansız yaşamaq istəyimiz çıxış yolu deyil. Qətiyyət və iradə də göstərməliyik. Qarşı tərəfdən kimsə bu yazıdan demokratik düşərgəni vurmaq üçün istifadə etmək fikrinə düşsə, öncə düşünsün. O, uğru, yaltaq və korrupsiyoner komandanın arxasında sürünənlərdəndir.